Oradan eşidirəm ki, bu ucu köhnəlib üstünə vurmaq. Mən xoşum gəlir. Kiko'nun yeni kolleksiyası. Sizinlə birlikdə bunlara baxarıq. Mən də görməmişəm. Belə ki, ağlama bilirsiniz nə gəldi qızlar. Bu məhsulları aça-aça fikirləşirəm ki, xeyir ola bunu təkcə blogerlər işlətməlidir. Gəlin belə eləyək də. Buradan mən 3 dənə takipçimi seçim. Random şəklində seçəcəm. Təbii ki, mənim izləyicim olmalıdır. 3 dənə takipçidən 3-ünə də buradan istədiyi məhsulu hədiyə edəcəm. Mən də özümə gedərəm, təzəsini alaram. Tək blogerlərə qalası deyil ki, bunları işlətməyə səbirsizlənirəm. Amma həftənin sonuna qədər, qızlar, şərh yazın. Kim ki götürəcək, o özü seçəcək. Bax, görsən, bunları da açmıram. Bunları da belə cırıb aça bilərdim, açmıram. Belə səliqəli çıxardıram ki, kimə qismət olarsa, hansını seçərsə, onu da götürəm. Bunu da açmıram, qızlar. 3 dənə takipçidən 3-ünə də hədiyə verəcəm. Burada istədiyi məhsulu seçəcəklər. Sadəcə olaraq mənim təbii ki takip etməlidirlər və şərh yazmalıdırlar. Random şəklində seçəcəm. Ya canlıda, ya da ki live olaraq. İkisi də eynidir, Aynur. Ya da storydə, ya da canlı.